Ucar rayon, 23 saylı Türkiyəci Kənd Kitabxanasının fəal oxucusu Umudov Cavid. Mən bugün sizə 26 iyun Silahlı Qüvvələr Günü barəsində məlumat vermək istəyirəm. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaradılması müstəqil Azərbaycan dövlət quruculuğunun mühüm nailiyyətlərindən biridir. Əsası hələ 1918-ci il Azərbaycan Xalq Cümhuriyyəti dövründə qoyulmuş, Azərbaycan ordusunun ənələri müasir dövrdə də qorunub saxlanılır və inkişaf etdirilir. Bu isə ümumili liderimiz Heydər Əliyevin ciddi səylər nəticəsində mümkün olmuşdur. Ali Başkomandan Heydər Əliyevin rəhbərliyi altında silahlı qüvvələr quruculuğu sahəsində aparılan işlər ölkəmizdə mütəşəkkil qüdrətli ordu yaratmağa imkan vermiş, onun gələcəkdə də daha möhkəmlənməsi üçün əsaslı zəmin yaratmışdır. Tarixi varislik əmnəsinə uyğun olaraq ümumili liderimiz Heydər Əliyevin fərmanı ilə Azərbaycan Xalq Cümhuriyyəti dövründə milli ordunun yarandığı 26 iyun günü hər il Azərbaycan Silahlı Qüvvələr günü kimi qeyd olunur. Bu gün Azərbaycan Silahlı Qüvvələrinin quruculuğu prosesi davam etdirilir və ordumuz inkişaf təkmilləşmə dövrünü yaşayır. Və biz bunun 44 günlük vətən müharibəsində şahidi olduq. Cəsur, qorxmaz, igid əsgərlərimiz düşmənin başını dəmir yumruqla əzdi və 30 il həsrəti ilə yaşadığımız torpaqlarımıza qovuşdurdu bizi. Allah bizə bu sevinci yaşadan şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı versin. Bu istiqamətdə milli ordumuza uğurlar, əzmkarlıq diləyir və bayramınız mübarək olsun deyirik.